Övladlarınızı etibar etdiyiniz bir çox tədris mərkəzləri var, bilirəm. Amma bu günləri sizə Oxu Tədris Mərkəzini təqdim etmək istəyirəm. Oxu Tədris Mərkəzinin digər mərkəzlərdən fərqi nədir? Nə ilə fərqlənir, nə ilə seçilir və niyə ilk sıradadır? Bax, bütün bunlar haqqında məlumatınız olacaq. Gələcəyinizə doğru ilk addımı Oxu Tədris Mərkəzi ilə atın. Xəyallarınızdakı universitetə qəbul olmaq, xarici dil biliklərinizi təkmilləşdirmək və ya məktəb qiymətlərinizi yüksəltmək istəyirsiniz? Oxu Tədris Mərkəzi təcrübəli pedaqoji heyəti və müasir tədris metodu ilə xidmətinizdədir. Təklif etdiyimiz xidmətlər: abituriyent hazırlığı, 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci ixtisas qrupları üzrə yüksək nəticə zəmanətli dərs proqramı, təkmilləşdirmə kursları, 1-ci, 8-ci siniflər üçün məktəb dərslərinin mənimsənilməsi və ev tapşırıqlarına dəstək, xarici dil kursları, My surname is Ibrahimova. Məktəbə qədər hazırlıq, sınaq imtahanları, hər ay keçirilən Dövlət İmtahan Mərkəzi standartlarına uyğun qiymətləndirmə sınaqları. Niyə məhz Oxu Tədris Mərkəzi? Peşəkar və təcrübəli müəllim heyəti, kiçik qruplar və fərdi yanaşma, valideynlərə müntəzəm hesabat və nəzarət sistemi, rahat və modern dərs otaqları. Ödənişsiz sınaq dərslərimizdə iştirak etmək üçün dərhal qeydiyyatdan keçin.